Noyabrın 12-si Yevlax rayonu ərazisində baş verən güllələnmə ilə bağlı yeni detallar məlum olub. Qlobal İnfo-nun əldə etdiyi məlumata görə, 1989-cu il təvəllüdlü Salih Əliyev, 1991-ci il təvəllüdlü Əhməd Nəsibovu 11 yaşlı bacısı oğluna qarşı qeyri-etik hərəkətlər etdiyi üçün qətli yetirib. Salih Əliyev Əhməd Nəsibovu Makarov markalı tapança ilə başından vurub. Qeyd edək ki, Əhməd Nəsibov TikTokda Azəri canavar kimi tanınırdı. Xatırladaq ki, ötən gün Yevlaxda Əhməd Nəsibovun baş nahiyəsindən xəsarət alması və həmin xəsarətdən xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Faktla bağlı araşdırma aparılır. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.